Energetika Nazirliyinin həndəvərində fərqli iştirixlər görükür. 2017-ci ildə, yəni cəmi 2 il əvvəl ölkənin gənc və ümid verici diplomatlarından biri olan Pərviz Şahbazovu götürüb qoydular Energetika Naziri. Onun atası Oqtay Şahbazov Prezident Administrasiyasının İşlər İdarəsinin müdürüdür. Oqtay Şahbazov Moskva prospektində, indiki Lenin prospektində Çinar Plaza adlı heyvərə bir iş mərkəzi tikdirmişdi. Oğlu Energetika Naziri olan kimi nazirliyi ayına 125 min manat kirayə ilə köçürtdü həmin o Çinar Plazaya. 2 ildən sonra ayılıb baxdılar ki, belə getsə bu kirayə haqqı bütün dövləti bankrot eləyə bilər, ona görə də nazirliyi qaytardılar hökumət evinə. Bu, bir qabarıq ştirix olduğuna görə diqqəti cəlb etdiyi üçün bir də diqqətlə baxıb orada başqa məsələləri görmək mümkün oldu. Məlum oldu ki, bu nazirlikdə nazir müavinləri ayda 10 min, şöbə rəisləri 2 min, sektor müdürləri 1000 manat, adi mühəndislər isə 500 manat paket maaşı alır. Energetika Nazirliyindəki paket maaşları haqqında səthi informasiyalardan sonra Azər Enerjidəki analoji bəndlər haqqında ötəri məlumat da verim yeri gəlmişkən. Buranın böyüyü ölkənin ən balaca adamlarından biri olan Baba Rzayevdir, bunu bilirsiniz. Amma Azər Enerji Açıq Səhmdar Cəmiyyətinin vitse prezidentinin Vüqar Şahmuradovun bacısı da Səndimə Arif Paşayevin evinin inzibatçısıymış. Bu Şahmuradovun aylıq paketi 20 min manatdır. Baba Rzayevin o biri müavini olan Zirəddin Quliyev ayda 30 min manat paket maaş alır. Baş mühəndis Osman İlyasov 10 min manat, Enerji Nəzarət İdarəsinin rəisi Səməd İslamov 12 min manat, Enerji Ötürmə İdarəsinin rəisi Cahid Bağırov 8 min manat, İnsan Resursları Departamentinin direktoru Natiq Abbasov 6 min manat, Baba Rzayevin müşavirləri və köməkçiləri 3000-5000 manat arası paket maaş alırlar. Belə götürəndə balaca məbləğlərdir, o qədər də yekə görükmür. İndi axı qənaət zamanıdır. Aşağılar qənaət etməlidirlər ki, yuxarılar və daha yuxarılar özlərinə korluq verməsinlər.